Azərbaycan ordusu nəinki Qafqazın, postsovet ölkələri arasında ən güclü orduya malik dövlətlərdən biridir. Bunu 44 günlük vətən müharibəsində Azərbaycan bir daha bütün dünyaya təsdiq etdi. Bu sözləri Baku TV-nin Gürcüstan bürosuna verdiyi müsahibəsində hərbi ekspert Nika Çitaya deyib. Ekspert Azərbaycan xalqını Milli Ordu Günü münasibəti ilə də təbrik edib. Azərbaycan xalqı armiyası ilk növbədə qardaş və dost Azərbaycan xalqını 26 iyun Milli Ordunun yaranması günü münasibəti ilə təbrik edirəm. Azərbaycan ordusu Qafqazın ən güclü ordusudur. Nəinki Qafqazın. Hətta postsovet ölkələri arasında da ən güclü ordulardan biri Azərbaycan ordusudur. Bunu 44 günlük vətən müharibəsində də Azərbaycan bir daha bütün dünyaya sübut etdi. Əsgər dövlətin rəmzidir. Azərbaycan ordusu müharibədə də Azərbaycan ordusu müharibədə nə üçün mübarizə etdiyini çox yaxşı bilirdi. Vətən uğrunda aparılan mübarizədə, haqq içində Azərbaycan əsgəri, dağlıq ərazilərə, çətin relyefə məhəl qoymadan inamlı qələbə qazandı. Bununla da erməni işğalçılığına son qoydu. Vətən müharibəsindəki şəhidlərə Allahdan rəhmət diləyirəm. Qeyd edim ki, hərbi kontingent, silah-sursat, eləcə də orduya ayrılan vəsait baxımından da Azərbaycan ordusunun özünə məxsus yeri var. Azərbaycan dövləti öz ordusunu hər zaman inkişaf etdirməyə davam edir. Azərbaycanın güclü ordusu var və bu Qafqazda sülhün, əminamanlığın təmin edilməsi üçün olduqca vacibdir. Bir daha Azərbaycan xalqını, eləcə də hər bir Azərbaycan əsgərini bu gün münasibəti ilə təbrik edir, sülh və uğurlar arzulayıram. Ekspert həmçinin Azərbaycan ordusunun yalnız xaricdən idxal edilən silah-sursatlar hesabına deyil, həm də öz daxili hərbi istehsalatları ilə təmin edilməsini xüsusi vurğulayaraq, bunun inkişaf üçün ən böyük faktorlardan biri olduğunu deyib. Qeyd edək ki, Azərbaycan ordusunun yaradılmasının 103-cü ildönümü münasibəti ilə paytaxt Tbilisi-dəki Heydər Əliyev adına parkda ümummilli liderin abidəsi ziyarət olunub. Azərbaycanın Gürcüstandakı fövqəladə və səlahiyyətli səfiri Faiq Quliyev, hərbi ataşə polkovnik leytinant Fuad İbrahimov, hərbi ataşə aparatı və səfirlik əməkdaşları, Sokar Energy Georgia şirkətinin baş direktoru Mahir Məmmədov ümummilli liderin büstü önünə gül dəstələri düzərək xatirəsini ehtiramla yad ediblər.